Bismillahirrahmanirrahim. Bugün İslam tarixindən 22-ci dərsdə Hicrətin 5-ində baş vermiş mühüm hadisələrindən birinə işarə edəcəyik. Mühüm hadisələrdən biri Xəndək müharibəsi, eyni zamanda Hazreti Peyğəmbərin Cəhşin qızı Zeynəblə evlənməyə barəsində Xəndək müharibəsi geniş olduğuna görə onu mən 23-cü dərsdə inşallah işarə edəcəm, o barədə danışacağıq. Bugün Hazreti Peyğəmbərin öz bibisi qızı, eyni zamanda öz oğulluğu Zeyd İbni Harisənin keçmiş həyat yoldaşından evlənməyə barəsində danışacağıq. Və təbii ki, həm o dövrdə, həm bu dövrdə bəzi dar düşüncəli nadan insanlar qınaq obyektinə səbəb olan hadisələrdən biri ki, bu cür düşünürlər ki, Hazreti Peyğəmbər oğulluğu da olsa belə öz onun keçmiş həyat yoldaşından evlənməyə barəsində yaxşı fikirlər söyləmirlər. Biz ilk öncə Zeyd İbni Harisə kimdir? Onun barəsində danışaq. Zeyd uşaq vaxtlarından bədəvi ərəblər tərəfindən oğlanaraq Məkkədə qul bazarında satılır və Həkim İbni Həzam Həzrəti Xədicə xanıma onu bir hədiyyə olaraq verir və onun belə deyək, hizmətində olur və xanım Həzrəti Peyğəmbərlə evləndikdən sonra onu Həzrəti Peyğəmbərə verir və Həzrəti Peyğəmbər onun əxlaqına, onun rəftarına heyran olur və ümumi insanların qarşısında elan edir ki, mən onu oğulluğa götürürəm və onu sonradan atası gəlsə də Zeydin axtarıb araşdırırlar və tapırlar və Zeyd Həzrəti Peyğəmbərin yanında qalmağa üstünlük verir və atasından getmir. Ona görə də Məkkədə həmin Zeyd İbni Harisə adıyla yox, Zeyd İbni Muhammed deyirdilər. Çünki Həzrəti Peyğəmbər onu övladlığa götürdükdən sonra elə onun oğlu kimi məşhurlaşmışdı. Və Hazreti Peyğəmbər öz bibisi qızı Zeynəbə öz oğulluğu üçün elçi düşür. Təbii ki, bu kasıb idi və o da zadəkan varlığı idi. Hazreti Peyğəmbər elçi düşdüyünə görə o xanımı ona verirlər və bu evlilik müəyyən səbəblərə görə onların arasında boşanmaya səbəb olur və bəzilərinin fikirlərinə görə bu Zeynəb xanım varlı olduğundan həmişə Zeydin başına qaxıs kimi edirdi ki, mən varlıyam, imkanlıyam, sən kasıbsan. Və deyirlər ki, bu zəif nəzəriyyədir. Bu xanımda heç bir problem yox idi. Deyirlər, problem Zeydin özündə idi. Bunu da ona əsaslandırırlar ki, Zeydin bu ilk boşanması deyildi. Bundan sonra bir neçə xanımla da evləndikdən sonra boşandığına görə və tarixçilərin qənaəti bu idi ki, Zeyd bir növ desək, lord edə desək, xanım baxan deyildi və tez-tez boşanmalar olduğuna görə bu Zeynəb xanımla da onun boşanmağını Zeydin üzərində qururlar ki, yəni problem Zeydin özündə idi. Biz baxanda tarixə və rəvayətlərə baxanda görürük ki, Hazreti Peyğəmbər onların boşanmağına razı olmur. Çünki Peyğəmbər öz oğluna deyir ki, qorx Allahdan və bu işdən əl çək və boşanma. Və bir müddətdən sonraki Hazreti Peyğəmbər həmin xanımla izdivac edir. Təbii ki, bu da münafiqlərin əlində bir bayraq olur və bunlar deyirlər ki, öz gəlininlə evləndim. Təbii ki, bu barədə bir neçə dənə ayə nazil olur. İlk öncə Əhzab surəsi 37-ci ayə nazil olur ki, Zeyd zövcəsi ilə əlaqəni kəsdikdə səni onunla evləndirdik ki, oğulluqları arvadlarını boşadıqlar zaman onlarla evlənmə möminlərə heç bir çətinlik olmasın. Allahın hökmü mütləq yerinə yetir. Biz ayədən baxırıq ki, bu Allahın öz əmri olub ki, yəni gələcəkdə belə deyək, bu arada gedən ki, bəzilər düşünürlər ki, oğulluğun yoldaşınla evlənmək olmaz. Allah bu ayə ilə Həzrəti Peyğəmbərə bildirirdi ki, yəni bu işi yerinə yetirmək olar. Yəni haram deyil. Və belə tənə eləyənlər
artıq Hazreti Peygamber'e təni edirdiler. Sonradan Əhzab surəsi 40-cı ayə nazil olur ki, Muhammed aranızda kişilerin heç birinin atası deyildir. Lakin o Allah'ın elçisi ve Peygamber'in sonuncusudur. Yani Zeyd onun oğlu olmadığına göre ve İslam şəriyyətində de öz oğlunun hayat yoldaşına təbii ki, gəlin qaynat olduğuna göre haramdır. Ve Zeyd onun əsl oğlu olmadığına göre ve onun oğulluğu olduğuna göre Quran-ı Kerim açıq-aşkar deyir ki, o artık Peygamber yani üzerine getmiyor, onun oğulluğudur ve oğulluğun da keçmiş hayat yoldaşından evlenebilir. Ve bazıları da fırsatdan istifadə edirlər, qərb alimler de deyirlər ve bazı şərqşünaslar deyirlər ki, Hazreti Peygamberin nazibillah o hanıma özünün gözü düşmüştü ve oğullu gördü ki artık öz atalığının bunu xanımına xoş gəlir, özü boşadı ki, bu atalığı onu alsın. Və bu barədə heç bir dəlillər yoxdur. Birinci məsələ burasındadır ki, əgər Peyğəmbərin ondan xoşu gəlirdisə, elə ilk öncədən öz elçi düşərdi, öz bibisi qızından evlənərdi. Nə ehtiyac var idi ki, oğullu, oğulluğu üçün o xanımı alsın, sonra adamları boşatdırsın, sonra özü alsın. Bu bir məsələ. İkinci bir məsələ, biz baxırıq ki, bu Allahın əmridir. Allah özü əmr eləyir ki, o xanımdan evlensin. Çünkü Hazreti Peygamber qorxurdu. Yani bu işi görmək bilirdi ki, Peygamberə tənələr gələcək, bu bir mənalı olarak qarşılanmayacaq. İndi görək, Hazreti Peygamberə nə ehtiyac var idi ki, o xanımdan evlensin. Əsas məsələ burasındadır ki, bu kimsə bu addımı atmalıydı, bu gələcək nəsillərə çatdırılsın ki, yəni bu işi yerinə yetirə bilərsən. Çünki Hazreti Peyğəmbər bir nümunə idi. Quran-ı Kerim buyurur ki, Peyğəmbər sizin üçün bir nümunə göndərdi. İlk nümunə şəxs bunu görməliydi ki, digər insanlar bu işi yerinə yetirdi, tərəddüd eləməsinə ki, Hazreti Peyğəmbər də bu işi görüb. Yəni Allah da ilk addım olaraq Hazreti Peyğəmbərin boynuna bunu qoydu ki, yəni öz oğulluğunun həyat yoldaşından evlənmək üçün heç bir problem yoxdur. Və sonradan ayə nazil olur. Biz ayənin məzmundan baxana görür ki, həqiqətən də bu Hazreti Peyğəmbər bir növ qorxurdu bu işi yerini yetirməkdən ki, Peyğəmbərə qarşı təzyiqlər yaranacaq. Ayə bu cür deyir ki, bu ilahi bir əmr idi. Yəni sənin üçün bu əmrdir. Yəni Peyğəmbərin ixtiyarına qoyulmamışdı ki, evlənsən yaxşı olur. Yox, bu əmr idi. Nəinki Peyğəmbər özünü belə deyək, xanımı Zeynəbə gözü düşmüşdü. Allah ayədə buyurur ki, əslində sənin qorxmağa olduğun ən çox layiq olan Allahdır. Yəni belə deyək, sənin Allahına əgər bu Allahın bir hökmü idisə, Allah barəsində insanlar təyin edərdilər ki, Allah səni əmr edib, niyə Allahın bu işi görür? Allah Quranı bir növ deyir ki, qorxmalı olmağa layiq mənəm. Sən budan bunun üçün niyə qorxursan ki, sənə əmr olunanı icra elə. Və Hazreti Peyğəmbər də bir növsək bəzi xurafatlar, bəzi bidətlər, yanlış insanların beynində olan təəssüratlar var idi ki, Allah Peyğəmbərin vasitəsilə insanların zehinlərini yeniləyirdi. Bugünlük bu qədər. 22-ci dərs və 23-cü dərsdə inşallah biz Xəndək döyüşü barəsində danışacağıq. Vəssalamu aleykum və rahmatullahi və bərəkatuhu.